Elektromexanika kafedrasının dosenti Həşim Vaşar Rızaqızı. Bugünkü mühazirəmiz qeyri-ənənəvi enerji istehsalı fənnindəndir. Mühazirənin mövzusu külək enerjisi, külək enerjisinin istifadə edilməsi, külək qurğularının növləri. İlk növbədə külək enerjisi və külək enerjisinin istifadə edilməsi haqqında məlumat verəcəm. Külək energetikası təbiətin bərpa olunan enerji resursları arasında ən geniş inkişaf etmiş sahədir. Alternativ və bərpa olunan enerji növləri arasında külək enerjisi dünya bazarında daha böyük templə inkişaf edir. Belə ki, 2005-ci ildə 1995-ci ilə nəzərən külək elektrik stansiyalarının qoyuluş gücü 12 dəfədən çox artaraq 4800 megavatdan 59000 megavata qədər artmışdır. Bununla əlaqədar olaraq bir çox ölkələrdə sənayenin yeni sahəsi, yeni növü, külək energetika maşın qayılması əmələ gəlmişdir. Külək energetikasında dünya liderləri Amerika Birləşmiş Ştatları, Almaniya, İspanya, Hollandiya, Danimarka və Hindistandır. Bir çox ölkələrdə külək elektrik stansiyalarında alınan elektrik enerjisi ənənəvi enerji, demək, ənənəvi energetika ilə demək, real rəqabətə girə bilər. Danimarkada külək enerjisi hesabına bu göstərici 20%, Hollandiyada və Almaniyanın şimal hissəsində 10%, İspaniyada isə 8% təşkil edir. 2005-ci ildə külək energetikasında rekord göstərici əldə olunmuş və bu il ərzində 11.531 megavat yeni güc istismara verilməklə orta illik artım 40.5%, ümumi qoyuluş gücü isə 24% artmışdır. Külək elektrik qurğularının iş prinsipi küləyin enerjisinin fırlanan külək pərlərinin mexaniki enerjisinə çevrilməsinə əsaslanır və həmin mexaniki enerji sonra generatora verilir, yəni külək mühərrikinin valı ilə eyni valda olan generatora verilir və həmin mexaniki enerji generator vasitəsilə elektrik enerjisinə çevrilir. Külək enerjisindən istifadə edilməsi. Külək enerjisinin effektiv istifadəsinin mümkünlüyünün qiymətləndirilməsində ən əsas amillərdən biri orta illi külək sürətinin dəyişmə əmsalıdır. Orta illi külək sürətinə görə külək mühərriklərini ancaq o rayonlarda istismar etmək məqsədə uyğundur ki, orada orta illi külək sürəti 4 metr bölünsün saniyədən aşağı olmasın. Orta illik külək sürətinin dəyişmə əmsalı CV hərfi ilə işarə olunur. CV bərabərdir 100 vurulsun delta bölünsün V üstü xətt və qiymət faizdən hesablanır. Burada delta orta illik külək sürətinin standartı, V üstü xətt isə çox illik külək sürətinin orta qiymətidir. Abşeron meteoroloji stansiyaları üçün külək orta illik külək sürətindən orta illik külək sürətinin dəyişmə standartı 5.7% faizlə 8% arasındadır. Ona görə də Azərbaycan Respublikasının Abşeron yarımadasında külək elektrik stansiyalarının qurulması və istismar edilməsi əlverişlidir. Azərbaycanın demək Abşeron zonasındakı külək enerji potensialının 3000 megavat hədlərində qiymətləndirilir. Ona görə də bu nöqteyi nəzərdən Abşeron yarımadasında bir sıra külək elektrik stansiyaları hal-hazırda fəaliyyət göstərir. Belə külək stansiyalarından biri Hökməli külək elektrik stansiyasıdır, onun gücü 8 megavatdır. Digər stansiya, demək, Şurabadda qurulmuşdur, fəaliyyət göstərir, onun gücü 1.7 megavatdır. Növbəti stansiya yeni yaşma zonasında yerləşdirilmişdir, qurulmuşdur, inşa edilmişdir və onun gücü isə 50 megavat gücə bərabərdir. Bundan başqa Qobustanda 2.7 megavat gücündə elektrik stansiyası fəaliyyət göstərir. Abşeron zonasının belə külək enerji potensialına zəngin olması və külək sürətinin müxtəlif yerlərdə 8.7
metre bölünsün saniye olması hemen zonada, hemen regionda külak elektrik kurgularının istismarının elverişli olduğunu təsdiqləyir. Bundan başqa 2020-ci illərdən sonra Azərbaycanda külak energetikasından daha effektiv istifadə etmək üçün 2022-ci ildə 15 martda gücü 230 MW olan Qaradağ külak elektrik stansiyasının təməli qoyulmuşdur. Külak elektrik stansiyalarında külak elektrik qurğularının pərlərinə təsir edilən hava axınının gücünü aşağıdakı ifadə ilə təyin etmək olar. P bərabərdir Rho vurulsun V kubu S vurulsun S bölünsün 2 və həmin güc wattlarla hesablanır. Burada Rho havanın sıxlığı olub, kilogram bölünsün metr kubu ilə hesablanır. V küləyin sürətidir. S isə hava axınının eninə kəsik sahəsi olub, metr kvadratı ilə ölçülür. Məlumdur ki, Rho-nun qiyməti hesablayan zaman onun standart təzyiqə, standart temperatura uyğun qiyməti ədəbiyyatlarda verilir. Lakin elə ki, həmin inşa ediləcək elektrik stansiyası temperaturun və təzyiqin standart qiymətlərindən fərqli olan regionlarda inşa edildikdə mütləq havanın sıxlığı yenidən hesablanmalıdır. Demək, havanın həmin regionda havanın faktiki sıxlığını nəzərə almaqla külək mühərrikinin gücü hesablanmalıdır. Həmin standart olmayan şərtlərlə havanın rolu hesablamaq üçün bu ifadədən istifadə edilir. Yəni standart olmayan, yəni həmin regionun faktiki hava sıxlığını hesablamaq üçün yəni Rho bərabərdir. Bu standarta uyğun olan Rho 0 vurulsun standart temperatur, yəni 288 dərəcə Kelvin vurulsun təzyiq bölünsün standart təzyiq, yəni 760 mm civə suyu vurulsun standart olmayan temperatur. Bu şərt daxilində demək həmin regionda havanın faktiki sıxlığı standart sıxlıqdan fərqləndikdə Rho-nu nəzərə almaqla hava axınının gücünü yenidən hesablamaq lazımdır. Külək elektrik stansiyalarında inşa edilən külək elektrik qurğularının külək elektrik qurğularından alınan gücə təsir edən digər amil əsas etibarı külək enerjisindən istifadə əmsalıdır. Külək enerjisindən istifadə əmsalı kiçik hərfi ilə ifadə olunur və P külək pərlərinin P külək axınının gücünə olan nisbəti ilə təyin edilir. Yəni burada P külək pərlərinin, yəni külək qurğusu vasitəsilə külək axınının fırlanan külək pərləri vasitəsilə çevrilmiş mexaniki enerjinin, yəni P külək pərləri vasitəsilə çevrilmiş mexaniki enerjinin hava axınının gücünə olan nisbəti kimi xarakterizə olunur. Məlumdur ki, külək elektrik qurğularından elektrik enerjisi hasil etmək üçün müxtəlif növ külək elektrik qurğuları tətbiq edilir. Əvvəllərdə aktiv tipli, yəni yelkənli, Savonis tipli və s. külək elektrik qurğularından istifadə olunurdu. Lakin belə qurğuların faydalı iş əmsalı aşağı olduğunu, yəni 20%-dən də aşağı olduğuna görə hal-hazırda belə külək elektrik qurğuları istifadə edilmir. Hal-hazırda istifadə olunan külək elektrik qurğuları üfüqi oxlu və şaqlı oxlu külək mühərrikləridir. Külək pərlərinin iti sürətliliyi, pərlərin sonunun bucaq sürətinin küləyin sürətinə olan nisbəti ilə xarakterizə olunan külək pərinin iti sürətliliyi Z bərabərdir. Omega vurulsun R bölünsün küləyin sürəti. Burada omega əsas etibarlı külək pərlərinin fırlanma sürəti, R həmin pərlərinin radiusu, V isə küləyin sürətidir. Külək pərlərinin mühərrikləri qeyd etdiyimiz kimi iki tipdə hal-hazırda geniş istifadə olunur. Bunlardan biri dedik ki, üfüqi oxlu külək mühərrikidir, digəri isə şaqlı oxlu külək mühərrikidir. Üfüqi oxlu külək mühərrikləri
bir pərli, iki pərli, üç pərli olmaqla hazırlanır və onların demək bir pərli külək mühərriklərindən hal-hazırda o qədər geniş istifadə olunmur. Çünki bir sıra mənfi xüsusiyyətlərinə görə, o mənfi xüsusiyyətlər ondan ibarətdir ki, bir pərli külək mühərriklərində həmin pərin ağırlığına demək, ağırlığını müvazinətləşdirmək üçün demək əks yükün istifadəsidir. Amma iki tür demək, pərli və üç pərli külək mühərriklərindən geniş istifadə olunur. Külək mühərriklərinin demək əsasən üç pərli külək mühərriklər daha geniş tətbiq olunur. Bu külək mühərriklərinin demək çıxışında demək nominal güc almaq üçün həmin külək mühərrikini külək mühərrikinin pərlərinə küləyin nominal demək sürəti təsir etməlidir. Küləyin demək minimal sürəti hansı sürətdir? Yəni küləyin minimal sürətində külək elektrik qurğusu yəni yavaş-yavaş fırlanmağa başlamağının yüksüz iş rejimində nominal sürətə qədər fırlanmalıdır. Bu halda demək yəni külək elektrik qurğusunun minimal demək, iş rejimi, yəni yüksüz iş rejimi adlanır. Minimal külək sürəti 4 metr bölünsün saniyə sürətinə bərabərdir. Bəs küləyin nominal sürəti hansı sürətdir? Və bu nominal sürətdə külək elektrik qurğusu necə olur ki, bir nominal güc verə bilir. Əgər külək pərlərinə küləyin nominal sürəti həmin külək mühərriki üçün demək, layihələndirən zaman nəzərdə tutulmuşdur ki, 12 metr bölünsün saniyə sürət həmin külək mühərrikinin nominal demək, fırlanma sürətidir. Bu halda həmin külək mühərriki pərləri 12 metr bölünsün saniyə sürətlə küləyin demək, pərlərə təsiri nəticəsində çıxışda nominal güc alınır. Belə rejim külək elektrik qurğusunun nominal iş rejimi adlanır. Bundan başqa külək mühərrikləri maksimal güc nə vaxt verə bilərlər? Əgər küləyin sürəti 12 metr bölünsün saniyə sürətindən böyük sürətlərdə olarsa, bu zaman yəni maksimum sürətlərdə olarsa, bu zaman külək elektrik qurğusu maksimum güc verə bilir. Lakin külək elektrik qurğusunun maksimum küləyin sürəti ilə işlənməsi, yəni uzun müddətli işlənməsi məsləhət deyildir. Yəni əgər külək mühərriki zədələnmədən maksimal işçi sürəti işçi sürətlə işləyə bilirsə, bu zaman çıxışda alınan güc maksimum güc hesab edilir. Lakin küləyin sürətinin bu maksimal sürətdən yuxarı sürətlərdə işləməsi qeyri məsləhət görülür və bu zaman əgər həmin külək təsir edərsə külək pərlərinə həmin külək mühərriki işdən çıxarılmalıdır. Külək hüquqi oxlu külək mühərriklərinin pərlərinə gəldikdə isə onların demək, dediyimiz kimi üç pərli və iki pərli konstruksiyada hazırlanmasının asılı olaraq onların materialları demək olar ki, demək şüşə liflərindən, sonra epoksid polimerdən və digər materiallardan hazırlana bilər. Həmin külək pərləri demək möhkəm və elastik olmaqla həm də televiziya demək dalğalarının yəni yayılması zamanı dalğaların yayılmasına maneçilik törətməyən materialdan hazırlanmalıdır. Şəkildə gördüyünüz kimi demək üfüqi oxlu külək mühərrikinin demək görünüşü verilmişdir. Və külək mühərriki əsas etibarilə pərlərdən ibarətdir və külək elektrik qurğusunun özü isə pərlərdən əlavə multiplikatordan və generatordan ibarətdir. Bildiyimiz kimi həmin demək qurğunun, yəni külək pərləri, multiplikator və generator qüllə üzərində demək quraşdırılır, yerləşdirilir və küləyin demək külək elektrik qurğusunun gücündən asılı olaraq demək həm onun pərlərinin radiusu və yaxud da diametri və qüllənin hündürlüyü demək təmin edilir. Bildiyimiz kimi böyük güclü külək elektrik qurğularının demək qülləsinin hündürlüyü 100 metrə qədər olur və həmin hündürlükdə bildiyimiz kimi yer səthindən yuxarıya qalxdığı zaman küləyin sürəti daha da çoxalır. Ona görə də bu halda həmin külək pərlərinə təsir edən demək
külək selinin, yəni külək axınının təsirindən demək külək pərləri hərəkətə gəlir, bayaq dediyimiz kimi və həmin pərlərin demək mexaniki enerjisi, yəni fırlanan pərlər vasitəsilə alınan mexaniki enerji demək generator, multiplikator vasitəsilə demək generatora ötürülür o mexaniki enerji və generator özü həmin mexaniki enerjini elektrik enerjisinə çevirir. Külək elektrik qurğularında demək külək pərlərindən başqa, yəni külək mühərrikindən başqa multiplikatordan istifadə edilir. Multiplikator nə üçündür? Buna bəzi hallarda reduktor da deyirlər. Demək multiplikator demək küləyin pərlərinin fırlanma sürəti ilə generatorun fırlanma sürətini uzlaşdırmaq üçün istifadə olunur və bu multiplikatorlar yalnız üfüqi oxlu külək elektrik qurğularında demək istifadə edilir. Şaqlı oxlu külək elektrik qurğularında isə Şaqlı oxlu külək elektrik qurğularında isə həmin multiplikatorun istifadəsinə ehtiyac qalmır. Şəkildə göründüyü kimi, demək, şaqlı oxlu külək mühərrikinin görünüşü, külək elektrik qurğusunun görünüşü verilmişdir. Burada demək, həmin külək şaqlı oxlu külək elektrik qurğusunun rotorunun diametri, rotorunun uzunluğu, multiplikator və multiplikatordan eyni demək olan demək valda generator yerləşdirilmişdir. Bu dartılma vasitəsi ilə həmin külək mühərrikinin demək möhkəm bərkidilməsi və möhkəmləndirilməsi yerinə yetirilir. Demək göründüyü kimi şaqlı oxlu külək mühərriklərində İstiqamətləndirici qurğulardan istifadə olmasına ehtiyac qalmır. Nə üçün? Çünki həmin demək şaqlı oxlu külək mühərrikləri küləyin müxtəlif istiqamətlərdə əsirləməsindən asılı olmayaraq daima demək fırlanaraq həmin külək axınını demək, qəbul etməyə qadir olur. Amma üfüqi oxlu külək mühərriklərində isə demək mütləq həmin külək mühərrikinin pərlərini küləyin istiqamətinə perpendikulyar olaraq yönətmək lazımdır. Həmin küləyin səmtinə yönətmək lazımdır. Çünki həmin külək demək, seli həmin pərlərə perpendikulyar istiqamətdə demək, düşdükdə onun demək, çıxışında alınan güc, effektli güc almaq, yəni lazım güc almaq üçün, yəni effektli işləməsini təmin etmək mümkündür. Demək, üfüqi oxlu külək mühərriklərində belə demək, effekti əldə etmək üçün, yəni külək mühərrikinin pərlərini daimə külək axınına, yəni küləyin sürətinə perpendikulyar istiqamətdə, yəni həmin səmtə yönəltmək üçün xüsusi demək tənzimləyici qurğulardan istifadə edilir. Belə tənzimləyici qurğu demək qanad stabilizatoru adlanır. Külək qurğusunun əsas komponentləri qeyd etdi ki, demək pərlərdir. Pərlərdən başqa dedik ki, multiplikatordan istifadə olunur və bir də generatordan istifadə olunur. Külək mühərriklərinin demək, gücündən asılı olaraq külək pərlərinin diametri 1 metrdən bir neçə 10 metrlərə qədər olur. Onların sürəti isə, yəni nəmuna fırlama sürəti isə demək 15-100 dövr bölünsün dəqiqə qədər olur. Multiplikator qeyd etdi ki, külək pərlərinin dövrlər sayını artırır. Yəni, daha doğrusu, külək pərlərinin dövrlər sayını artıraraq onu generatorla əlaqələndirir. Yəni, generatorun dövrlər sayını uzlaşdırır. Kiçik güclü külək elektrik qurğularında, qeyd etdiyim kimi, bayaqca multiplikator olmaya bilər. Külək mühərriklərindən praktiki olaraq tətbiqini tapmış ən geniş yayılan, demək, qanadlı konstruksiyalardır. Onlardakı fırlanma momenti külək çarxının işçi pərlərdə əmələ gələn aerodinamik gücün hesabına yaranır. Ölkələrin çoxunda demək əsasən qanadlı külək mühərriklərindən geniş istifadə olunur. Çünki onlarda külək enerjisindən istifadə əmsalı böyükdür və nəzərə çarpsaq dərəcədə onların iki sürətli demək külək mühərrikləridir. Bu cür demək külək elektrik qurğularında külək enerjisindən istifadə əmsalının maksimal qiyməti 0-45 ilə 0-48 arasında olur. Üfüqi fırlanma oxlu olan qanadlı külək mühərrikləri hava axını pərlərinin səthinə
perpendiküler olduğunda daha gülmek efektli olur. Ve bayağı dediğimiz gibi bunu yerine getirmek için, yani daima hava axını pərlərin səthinə perpendikülər düşməsi üçün dedi ki, qanat stabilizatordan istifadə edilir. Dedi ki, demək, külək qurğusunun əsas konstruktiv hissəsi pərlərdir və bu pərlərdə dediyimiz kimi xüsusi materiallardan hazırlanır və müasir külək elektrik qurğularında həm iki pərli, bu cür külək pərləri olan külək elektrik qurğuları iki pərli və ya üç pərli olmaqla istifadə edilir. Külək elektrik qurğularının pərlərinin uzunluğu, yəni diametri 10-100 metrlərə çatır və çəkiləri isə 1000 kilograma qədər ola bilər. İndi gəl, baxaq görək ki, külək elektrik qurğusu nə vaxtı, demək, minimal elektrik minimal sürətlə fırlanır. Minimal sürət həddi hansıdır? Külək elektrik qurğusunun nominal külək elektrik sürəti hansıdır və maksimal külək demək sürəti hansıdır? Külək elektrik qurğularına təsir edən küləyin minimal sürəti elə sürətə deyilir ki, bu sürətdə külək pərdi dedik yüksüz işləmə rejimi təmin olunmaqla onun demək nominal sürətlə fırlanması təmin edilir. Küləyin nominal sürəti isə elə sürətdir ki, burada külək elektrik qurğusu gücünü artıraraq nominal gücə bərabər olan gücə çatdırır və nominal gücdə külək elektrik qurğusu uzun müddətli və heç bir zədələnmədən işləyə bilir. Diqqətinizə görə minnətdarım.